Assalamu alaikum. Mən adım Beksad. Mən Data Oku Mərkəzində Python əsaslı olan web dəstəkləşmə boyunca dərs verəm. Bizə bu ola bilən Telegram bot yaratışını öyrənibmiz. Hazır bizə ola bilən inline buttonları yaratış və onlara kod yazışını görüb çıxamız. Qanı getdik isə şunu bu ola bilən bir gəlikdə dərs xanasında görəmiz. İndi bu type seçimindən callback faydalanıcıya xəbər verən olmasa tərəfdən nəşə məsələ edək. Away message answer. Hazırca gördük qarara away call message. O haqqında burada info. İşi sən no problem paskanın gətirmişsən yəni. Bir mərtəbə görsəniz nə oldu? Yine gördük dostlar, ders sınavları tükədi. Bugünkü dersimiz mürəkkəb buluşuna qalamayın. Köplə qınçlıq tutuşuna qalamayın. Balla savallarını bərib, bizə düşünməyən caylarını aytdılar və koldan gəlincə individualını yardan bərişə hərəkət etdim və onların savallarına cavab verdim də bu olimaq.